Azərbaycanın Amerika Birləşmiş Ştatlarının Los Angeles şəhərindəki baş konsulluğu tərəfindən qarışıq təkbətək döyüş növləri üzrə dünyanın ən nüfuzlu yarışı olan UFC-nin prezidentinə etiraz məktubu göndərilib. Səbəb, UFC yarışında erməni əsilli döyüşçünün Azərbaycanın işğal olunmuş ərazilərində yaradılan qanunsuz rejimin qondarma bayrağını qaldırmasıdır. Bu barədə məlumat verən Xarici İşlər Nazirliyinin Mətbuat Xidmətinin İdarəsinin rəisi Leyla Abdullayeva qeyd edib ki, məktubda qanunsuz qurumun Ermənistanın hərbi təcavüzünün nəticəsindən başqa bir şey olmadığı bildirilib və Birləşmiş Ştatların Azərbaycanın ərazi bütövlüyünə dəstəyinə dair bir mənalı mövqeyi UFC rəhbərliyinin diqqətinə çatdırılıb. UFC qaydalarına istinadən yalnız beynəlxalq tanınmış dövlətlərin bayraqlarının nümayiş etdirilməsinə icazə verildiyi qeyd olunub. Yarışı siyasiləşdirmək cəhətlərinə görə erməni əsilli döyüşçüyə qarşı müvafiq nizam-intizam tədbirlərinin həyata keçirilməsi, gələcəkdə bu kimi halların təkrarlanmaması tələb edilib.